pazarçılar arasında yani kurban mermilerini görmek isteyenlerin sayı çoktu. Belediyede Allah için yoksa bol kim dedi. Sen de kurban mermilerinden milli de görmek isterdin. Ya ben isterdim ki atam için en yakışı dinledi sana, teylisi neti olsun. Yani o benim atamdır, benim için farkı yoktu. O harada işleyir, yani hansı grupta işleyir, hansı komandada işleyir. Benim için eynidir, yani farkı yoktu. Onun için hansı yakışı olacaqsa, Allah onun için hansı feyli biləcəksə, o da olsun. Belə söz düşmüşkən, yani bu mənim bu günlərdə həm Avropada da artıq baş məhdi kimi siyahları yer alır. Yani özünün oxuyanda o xəbərləri nə istəyir ki siz? Əlbəttə ki, yani xoş hissərdir. Yani fərqli ki, en azından Avropada artıq bu arada tanıyırlar, böyük hörmət edirlər. Yani belə yəni, əlbəttə ki, insan bu xəbərləri oxuyanda xoş hissər keçirir, amma mənim üçün... Yəqin sənin də məsuliyyəti var. Yox, inanmıram bu mənim işimə, yəni təhsil etməsin, yox.